Məndən belə otda lovla heç nə çıxmayacaq. Yalan yalan şeyləri çıxacaq. Yox, şəkil paylaşarız Instagramda. Baxırlar ki, zaur orada bu partladır. Gəl bu barədə danışmayaq. Onu söndürəndən sonra danışarıq. Vallah yalandır, vallah uşaqlarım canı yalandır. İdi kaminə məsələsi var, zaur və xarici mahnılar. Heç uyğun gəlir, yox. Ailəni gizlədən də maraqlı olur da. Uşaqları paylaşıram. Amma ailə efrənə aidiyyət var ailənin. O başqa sferadır, mən başqa sferaya. Yazılar Instagramın altdakı, şəkilin altdakı, niyə evdəkilərdən başqa adam göstərmirsən, onlar haqqında danışmırsan, demirsən. Yəni, ailə nə bilim, bizdə elə o vaxtdan biz görmüşük ki, məsələn, yad adam evə girəndə ana, bacı həmin adamın qabağına çıxmaz. Bəlkə də şu aləmdə olsaydı həmin adam, onda artıq avtomatik məcbur olub çıxardadım. Amma bu aləmdə deyirsə, nəyə lazımdır mənim? Qız uşaq olsa çıxartmazdım, amma oğlan uşaq olduğuna görə çıxardım. Mənim ailəm cəmat üçün niyə maraqlıdır ki? Mən oğlan sözü deyirəm, mən istəmirəm, sevmirəm qardaş. Ata yazıq, saat 10-da gəlir, işə, gecə 10-da gedir. Belə ikisi də ağıllı uşaqlardır. Yəni, kimsə görəndə deyirlər ki, bu Zaurun oğludur, valla Zaurun belə oğullanları var. Mənim biraz dəlisi o, biraz çılgın, amma bunlar çox sakit uşaqlardır. Deyirlər ki, uşaqı vurmaq olmaz, vurmamışam. Mən onu həmişə gülürdüm. Deyirdim, mənim anam qaldırırdı, şey, nə deyə, kravata vururdu, kravatın burcumları qaldırırdı mənim göyə. Mən elə böyüdüm. Ailə qurduqdan sonra baxdım, gördüm ki, uşağı heç doğrudan vurmaq olmazmış. Demişəm ki, hələ evləndirməyəcəm sizi, yəni tez. 30, bəlkə də 31 yaşında, onu fikirləşməyir. Bu böyük oğlum deyir, ata niyə? Deyirəm ki, sizi evləndirəcəm, gedəcəksiniz, ailəniz olacaq, bəs mənə kim baxacaq? Mən sizə necə baxıram, siz də mənə baxın, sonra ailəniz olsun, sonra ailə qurur. Hər bir addımıma mən fikir verirəm. Məsələn, klublarda mən uzaqam, mənim gecə həyatım yoxdur. Yəni, çox şeylərdən özümü qoruyuram. İtalyada şəkil çəkdirdim, dənizin qıranda uzandım belə. Onu paylaşdım. Nələr yazdılar, nələr... Mən şərh bölümünü bağladım. Tamaşaçılar biraz ağır yana da, belə deyək, biraz köhnə kişilər kimi də o fikirdə görürlər. Amma həyatda mən dadan müasirəm. Amma fikirlərim elədir. Xaricə gedim, deyirəm, otelə başımı qoyum, yatım. Heç sevmirəm mən gəzməyi. Qaldım, mən çıxım Amerikaya gedim. Mən özü də yaxınlarım üçün, ailəm üçün, qohumlar üçün darxan insanam. Evim, eşiyim, yaşayışım, hər şey burada mənim üçün superdirsə, mən nə gedim başqa yerə? Bəlkə burada istədiklərinə nail ola bilmədilər. Bəlkə də. Bəlkə də ona görə çıxıb getdilər. Qınamaq lazım deyək ki, bunlar vətəni buraxdılar, getdilər başqa yerə. Amma nə vaxtsa gələcəklər, mənə elə gəlir. Təzə rəhbərlik təyin olandan sonra, Murad mənim təyin olandan sonra dedi, belə bir şey eləyək. Sənin yaşın da artıq o yaş deyil. Dedi ki, reyting, dedi reyting, sən fikirləşmə, sən səviyyəni fikirləş. Xaricdə bir-birinə şillə vururlar, bir-birinin başına su tökürlər. Hansı-hansısa elə bir ki, bizim xalq artistlərimiz kimi belə səviyyəli müğənnilərin, aktorların, aktrisaların. Amma bizdə bunu etmək mümkün deyil. Bəzən tamaşaçılar deyir ki, biz Azərbaycan televiziyasına baxmırıq. Yalandan da o söhbət. Amma hamısı baxır, çox qəşəngdir. Hər şeydən xəbərdardırlar. Müğənninin adını söyləməyəcəm. Onun yaxın bir sevgilisi mənə zəng eləmişdi. Deyir ki, belə-belə, sən filan kəslə bu cürə oldun, o mənim istədiyimdir, belə dedim, mən çox gözəm. Mənim evdəkilər hamı sənə baxır, Zaur çox bəyənir. Dedim, sənin evdəkilər mənə baxırsa, ona hörmət sən mənə zəng etməməliydin. Hə, yaxşı elədi, uzaqlaşdı. Dostlarımız var, adlarını çəkmək istəmirəm, müğənnilərdir. Əsəbləşib yazıblar Instagramda bir dənə paylaşım edirlər. Zəng eləyirəm, deyirəm, onu poz. 4 dəfə, 5 dəfə deyəndən sonra pozdururam onu. Amma fikirləşirəm, mənə dəxili yoxdur. Yazır yazsın, yaxud da paylaşım eləyibsə eləsin. Amma sadəcə onun gələcəyini fikirləşirəm ki, bu sənə üçün yaxşı bir hal deyil. Məndə bir taktika var. Müğənni efirə gəlir, oturur, veriliş başladı. Baxıram, bu meyillidir də o tərəfə. Fırlanıram bunu bu tərəfdən, baxıram bu tərəfdən buna giriş yoxdur. Fırlanıram, haradan mən ona boşluq tapan kimi artıq başlayıram öz suallarımı verməyə və yaxud da öz istədiklərimi ondan almağa. Proqramda tətbiq edirəm ki, açıq-saçıq geyimin nə olar? Hətta xahiş edirəm, qadanız alın, başınıza dönəm, bunu eləməyin.
Ama edenler olur. Hatta ben bir iki defa bunları söyledim. Bu da biraz yaxşı görünmedi. İnciliş oldu da mənlə müğənnə arasında. Sonra ekran arası başa saldım ki, yəni sizdən də yazacaklar. Sonra deyəcəklər Zaur hara baxır. Belə şeylərə istəyirəm ki, əməl olunsun efirdə. Neçə illər baxıram ki, aparıcı da 100 proqram aparır da. Amma birində tutuzdura bilmir. O aparıcılarda o idi kaminə məsələsi var ya, o yoxdur. Bir vaxt idi, sevildin, elə o vaxt idi. Da sevilmirsən. Yaxşı, mən deyirəm ki, mən televiziyadan uzaqlaşsam, nə iş görərəm? Ev algı satqısı, ev tikmək, tənbiyyə şeyləri sevirəm mən. Bəlkə bu işlə məşğul ola bilərəm. Mən müğənnilərdən əgər pul alsam, pul məsələsi də əsas odur. Pul alsam, mən elə o efirdə o cür olmaram. Başlayacağım bunu tərifləməyə, bax da buna nəsə şey eləmək, xoş bir şeylər demək. O vaxtlardan ta indənə qədər rəhbərlik deyib ki, adi bir ətir almayın. Mən ətir alıram, niyə? Nə var ki, ətir?